Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiyəli iş adamların Azərbaycanda yaratdığı Türkiyə Yüzillik Birlik və Həmrəlik platformasının başlattığı kampaniyaya dəstək verən bir çox Azərbaycanlı geyim, ərzaq və lavazimat yardımı edib. Bu barədə Xəbər Qlobal xəbər yayıb. Qardaş Azərbaycanın Türkiyəyə yardımı davam edir. Azərbaycan vətəndaşları Türkiyədə zəlzələdən zərər çəkənlər üçün səfərbər olublar, deyə məlumatda bildirilib.